keçid ölkələri arasında inklüziv inkişafına görə Azərbaycan üçüncü olsa da, dünyada inklüziv inkişafın idarə edilməsi sahəsində resurslardan uğurlu istifadə edən dünyada birinci ölkədir. Bunu Davos'un dərc olunmuş hesabatı göstərir. Təhlillər göstərir ki, Azərbaycan, məsələn, öz iqtisadi imkanı 26-cı olan halda 3-cü yerdədir. Yəni 23 pəllə öz imkanlarından yuxarı. Bu ancaq yüksək idarəçilik nəticəsidir. Bu, ölkə prezidenti İlham Əliyevin tətbiq etdiyi yeni idarəçilik texnologiyalarının nəticəsidir.